Martın 9-unda Müdafiə Naziri Zakir Həsənov ölkəmizdə rəsmi səfərdə olan NATO-nun quru qoşunları komandanlığının qərargah rəisi Mustafa Oğuz ilə görüşüb. Müdafiə Naziri ordumuzda aparılan islahatlar, azad edilən ərazilərdə görülən işlər, eləcə də Azərbaycan-Ermənistan şərti dövlət sərhədi və Qarabağ iqtisadi rayonundakı cari vəziyyət barədə qonağı məlumatlandırıb. NATO ilə əməkdaşlıqda əldə edilən uğurlardan danışan Müdafiə Naziri qarşılıqlı əlaqələrin bundan sonra da inkişaf etdirilməsinin vacibliyini qeyd edib. Mustafa Oğuz öz növbəsində martın 5-də səhər saatlarında qeyri-qanuni erməni birləşmələrinin törətdikləri təxribat nəticəsində şəhid olan Azərbaycan ordusunun hərbi qulluqçularına rəhmət diləyib və onların ailələrinə dərin hüzünlə başsağlığı verib. Daha sonra Azərbaycanla əməkdaşlıqdan danışan NATO-nun quru qoşunları komandanlığının qərargah rəisi bu sahədə əldə edilən müsbət nəticələrdən məmnunluğunu ifadə edib. Görüşdə Azərbaycan-NATO hərbi əməkdaşlığının əməliyyat imkanları konsepsiyası çərçivəsində xüsusi əhəmiyyət kəsb etdiyi qeyd olunub. Sonda ikitərəfli əlaqələrin inkişaf perspektivləri, eləcə də qarşılıqlı maraq doğuran digər məsələlərə dair ətraflı fikir mübadiləsi aparılıb.